Oha! Dəymə mənə, uzaqdayam, narahat olma. Baxın dostlar, gördüyünüz kimi Nərmanov rayon polis idarəsinin əməkdaşları birbaşa fəaliyyətini zəmanətçilik elədirlər. Dəymə mənə deyirəm sənə. Risalə yol ver. Sədər ana Allah buyum günə. Mən səkinətini çəkməyə gəlmişəm. Mən sizi çəkməyə gəlmişəm. Mən sizi çəkməyə gəlmişəm.
an qırığı Bura Nərmanov rayonu Montin qəsəbəsidir. Qurban Məmmədova məxsus olan obyekt və ev seçilir gördüyünüz kimi. Hal-hazırda sadəcə polis əməkdaşları bizi yaxınlığa buraxmırlar. Bütün bina hər tərəfdən polis nəzarətinə götürülüb. Sən bu günləri and içmisən ki, mənim bütün kadrlarıma manetçilik edədirsən. Hop, artacaq zıvan. Ben buradayım, gel. Hop, ben de buradan bak. Buradan. Eda, lom kimin var orada, lom? Uşaklar gözleri, bak sen oğlum. Allah'ın
adam, gör ne kadar mülki formada adam var. Baxın da, uzaqlaşdırın da olardı. Niye uzaqlaşdırın? Kimdi? Onlar işleri görür, İbrahim. Ay sağ ol, ben de işimi görürüm. O indi ben işimi görür. Niye, hansı sebebə? O işini görür, ben de işimi görürüm. Sadece deyin ki, biz öğrenmişik, bize hoş gelir ki, ancaq sizinle problem yaratmaq. Bunu deyim bilək. Şuanı mən yaratmıram, siz yaradırsınız. Siz yaradırsınız. Mən yaradmıram. Sizin işiniz ictimaiyyə sayışı qormaq mənim işimi çəkməkdir. Səhərdən müdaxilə edirsiniz. Yaxşı eləyirəm. Yaxşı eləyirəm. Mən belə çəkirəm. Biz bir saat adamın əsəblərlə oynayırsınız. Sənin işin ictimaiyyə sayışı qormaq mənə ağalıq öyrətməkdir. Hepsinlə məşğul ol. Bundan sonra çekin yeri senden icazı alacak, bağışla. Ne deneyeceksin? Şovunu yaratırsan sen, hoşun gelmemişe. Provokatırsan sen. Ya, bir görsen de benim başta izdaha desen. Ya, ben de Bəli, dəyərli izləyicilər, hal-hazırda biz Qurban Məmmədova məxsus olan binanın qarşısındayıq. Gördüyünüz kimi burada artıq söküntü işləri davam etdirilir və söküntü gedir, polis əməkdaşları isə yaxınlığa adam buraxmırlar.